dünyanın en büyük problemi olan koronavirüs pandemiyası dünyadaki bütün insanların sosyal hayatına çok büyük təsir gösterdi. Bu təsirlerden en büyüğü ise yaşlı insanların hem yaşantısına, hem hayat tarzına, hem sosyal hayatına oldu ki, yaşlı insanlar hem risk grubundaydılar, tez xəstələnebilirdiler, hem de onları korumak için onlarla fiziki kontakta olmak da çok çetin ve korkulu idi. Ona göre de Niderland'da karantinin ilk günlerinden yaşlı insanların evlerine ziyaret, yaşlılar evinde yaşayan kocalar evlerine ziyaret qadağan olundu. Bu səhər, bax, Niderland'ın Deventer şəhərində Ravelijn məhləsi çok güzel bir sürprizle güne salam dediler. Çünkü bu məhlədə bir yaşlı valideyn yaşayırdı. Onların kızı Amsterdam'dan ata-anasını görmək üçün balkonunun önünə gəldi və orada kiçik konsert təşkil etdi. Mən Amsterdam'da yaşayıram, valideynlərim isə Deventer'də. Neçə vaxt idi onları görə bilmirdim, çox darıxırdım. Düşündüm ki, onların yaşadığı binanın qarşısında Amsterdam musiqilərindən ibarət kiçik konsert təşkil edeyim. Bu çətin günlərdə valideynlərimə yarım saat da olsa xoş əhval bəxş eləmək istədim. Karantin günlərində eyvandan mahnı oxumaq ənənəsini İtaliya başlatmışdı. Daha sonra bu bir trend halına gəldi və bütün dünyadakı insanlar bu çətin karantin günlərində eyvanlara çıxaraq tibb işçilərini alqışladılar. Sənətçilər eyvan konsertləri verdilər. Moos mənə zəng edib, valideynlərinə kiçik konsert verməyimi xahiş etdi. Uzun zamandır onları görə bilmədiyini və çox darıxdığını bildirdi. Mən də məmuniyyətlə qəbul etdim və akordionumu götürüb gəldim. Düşünürəm ki, bu bütün qonşuların xoşuna gəlib və hər kəs yarım saat da olsa çox xoşbəxt idi. Dünyanın bütün sərhədləri bağlansa da, sosial həyatlar məhdudlaşdırılsa da, sevgi nə sərhəd tanıdı, nə də məhdudiyyət. Bu ağır günlərdə ürəkdən sevmək bəs edəcək ki, sevdiklərimizin yanında olduğumuzu onlara hiss etdirə bilək.